Spirtli içki üçün dərman var. Var mı ondan? Ha, bu da. Əks təsiri var mı? Bir ziyan filan olmaz mı? Hər tərəfdə yazıb hansı ki olmaz. Meyinə var xəstəlikləri, şəkər və s. belə qorxun xəstəlikləri, qaraciyər varsa olmaz. Bəli, səhv eşitmədiniz. Alkoqollu içkilər və ya siqaret kimi zərərli vərdişləri tərk etmək istəyənlər üçün apteklərdə dərmanlar satılır. Bununla bağlı iddiaları həkim, farmakoloq Aydın Əliyev də təsdiqlədi. Bu dərmanlar bir neçəsi Azərbaycanda satılır. Bu nəyə yönəlib? İşte, spirtin dadına və iynə qarşı irgənmə reaksiyası yaransın və halsızlık baş verir, öyümə, qusma baş verir, ürək bulanmalar, təzik düşür, taxikardiya artır, döyüntülər artır, halsızlık yaranır. Çünkü dediğim hallara göre biz ürəyi zayıf olan adamlar, ürək qan damarında problem olan adamlar, hatta biz insanı itirə də bilərik. Ona göre bak, bunları həddindən artıq ehtiyatlı olmaq lazım. Bu maddeleri həkimsiz qəbul eləmək olmaz. Ümumiyyətlə, dərman pis vərdişlərə çarədir. Düzdür, müxtəlif dərmanlar var. Bunların qəbulu, tablet şəklində, dəri altına tikilməsi, cərrahi yolundan və s. ki, yəni siqaret və alkoqola qarşı ikrah hissi yaratsın, müxtəlif reaksiyalarına, ürək bulanma, qusma və s. kimi. Amma iradə ortada olmasa, həmin asılı olan şəxs yenidən buna qayıda bilər. Yəni bu daim effekt vermir, təəssüflər olsun ki. Və bugün dünyada elə bir vasitə yoxdur ki, onu atırsan və zərərli vərdişdən qurtarırsan. Burada iradə ortada olmalıdır. Yox, yox, olmaz. O insan qanında varsa, o mümkün olmayan bir şeydir. Mənə görə insan iradəsindən çox şey asılıdır. Yəni içki də, siqaret də yəni elə bir şeydir ki, insan istəsə onu tərk edə bilər, istəsə yəni bu hamısı insan iradəsi ilə bağlı olan bir şeydir. O ki qaldı içkini içmək, hər hansı bir dərman vasitəsi birinci burada başlayır hər şey, beyində başlayır, yəni məyə də gəlir. Yəni sadəcə marketinq olaraq, yəni dünya marketinqində belə bir şey var. Satış üçün uydurulmuş boş bir yalanlardır. Hər bir şeydən bir şey çıxardırlar da. Qeyd edək ki, həkimlər də paytaxt sakinləri ilə eyni mövqedədilər. Zərərli vərdişlərdən uzaqlaşmağın əsas çarəsini düzgün təbliğat və güclü iradədə görürlər. Canımıza zərər verən spirtli içkilərdən, tütün məmulatlarından uzaq olmaq istəyir isə, asan yola əl atıb tərkibini və əks təsirlərini bilmədiyimiz hər hansı dərman vasitəsini istifadə etməkdən çəkinməliyik. Çünki bu vaxt qaş düzəltmək istədiyimiz yerdə göz çıxara bilərik.